Azərbaycan Rəssamlar İttifaqı, Dövlət Rəssamlıq Akademiyası və Naxçıvan Muxtar Respublikası Rəssamlar Birliyi ilə əməkdaşlıq çərçivəsində paytaxtda yerləşən Qız Qalası Qaleriyasında fərqli olaraq adlı fərdi sərgi keçirildi. Sərgi zamanı Azərbaycan Rəssamlar İttifaqının üzvü, gənc və istedadlı rəssam Leyla Əzimböyovanın 38 rəsm əsəri nümayiş etdirildi. Bu günlərim həm rəssam sənətdə, həm müasirlik var, həm də böyük bir ürək var. Mən nə arzulaya bilərəm? Arzulayıram ki, o davam etdirsin və öz sənətində daha da yeni-yeni zirvələrə qalsın. Açılış mərasimində çıxış edənlər, ixtisasca həkim olan Leyla Əzimbəyovanın təbii istedadı sayəsində professional əsərlər yaratdığını söyləyib, bunu bildirdilər ki, Leyla xanım rəssamlığın hər bir janrında fırçasını sınayıb. Leyla xanım birinci tibb instruktoru, ikinci rəssamlıq akademiyası. Bu da onu göstərir ki, təsviri sənətdən gizlənmək mümkündür. O səndə yaşayırsa, mütləq vaxt tapacaq, araya çıxsın. Qeyd edək ki, fərqli olaraq adlı sərgi Leyla Əzimbəyovanın şəxsi kosmografiyasıdır. Sərgidə satılan əsərlərdən əldə olunan gəlir Yaşat Fonduna bağışlanacaq və ianə olunacaq. Çərkəz Quliyev, Sədrəddin Mirzəyev, Səhər Çağı.